Həkim, müxtəlif ölkələrin bu səhiyyə qurumları hesab edirlər ki, omikron ştamı ölkələrdə fərqli özünü göstərə bilər. Artıq ölkəmizdə də omikron virusuna yolxanlar var. Sizin xəstələriniz arasında var mı? Və eyni zamanda onların ilkin simptomları nədir? Necə özlərini göstərir bu xəstəlik bizdə? Bu çox yaxşı sualdır. Bildiyimiz kimi delta ştamı da eyni bir ştam deyil. 10-20-yə qədər müxtəlif növləri var və hal-hazırda hətta delta-dan omikron bəzi ölkələrdə delta-dan omikron, delta-kron bir ştam var. Omikron, delta, alfa, gamma və s. Əgər biz birinci ştamlarda görürük ki, ilk əlamət, hətta hələ ki, bir klinik simptomlar çox olmadığın halda, qızdırma və s. əlamətlər olmadığın halda birinci əksər şikayət o olmuşdu ki, mən belə bir qoxu hiss eləmirəm. İyilərin itməsi hissi itibdir. Amma burada omikron ştamında daha çox atipik, klasik xəstəliyə nisbətən atipik başlanış başlayır. Burada ya məsələn yüngül nasmur kimi, ya da ki boğaz ağrısı, angina kimi və bəzi hallarda bu xəstələri çaşdırır. Onlar fikirləşmirlər ki, bu artıq COVID xəstəliyin ilkin əlamətidir və burada böyük rol test oynayır. Çünki hətta bir hansısa bir atipik simptomlar siz özünüzdə hiss edirsinizsə, dərhal test keçirtmək, yaxıma vermək lazımdır. Çünki sizin ətrafda olan insanlar var. Biz bildiyimiz kimi, əgər əvvəl uşaqlar bir qədər ilkin ştamlardan, belə deyim, təhlükəsiz özünü hiss edirdilsə, indi hal-hazırda artıq omikron ştamına uşaqlar da təsirin altında qalırlar və burada əgər siz özünüzdə yenə hansısa bir, belə deyim, hətta yüngül soyuq dəymə simptomları görürsünüz, dərhal yaxma deməli, vermək lazımdır və bundan sonra əgər sizdə diaqnoz təsdiq olunubsa, həkimə müraciət edib və ancaq həkim sonra sizin müalicəni təyin edə bilər.